Bəzi insanlar bu sualın cavabını bəlkə də həyatları boyunca bilmir. Bilsələr belə bu yolda bir hərəkət etmirlər, bu yolda bir addım atmırlar. Çünki başları o qədər digərlərinə o neynədir, bu neynədir, o neynəyəcək, bu neynəyəcək, bunu eləsəm o neynəyəcək kimi fikirlərə qarışdığına görə insanlar özləri belə necə yaşadıklarından xəbərsizdirlər. Həqiqətən mən bunu görürəm. Ortalama bir insan ən yaxşı ehtimalla 75 il yaşayır. Əgər siz stres çəkən birisinizsə və ya gecə-gündüz dayanmadan işləyən, gələcək qayğısı olan birisinizsə, yəqin ki bir həyatınızdan 10-15 ildə əksilir. Hazırda bu videonun 20 yaşlarımızda gördüyünüzü fərz edirəm. Ən azından mənim ətrafım 20 yaşından üstüdür çoxsu və həyatınızın 25-35% hissəsi artıq geridə qalıb. Və elə insanlar tanıyıram ki, hələ də niyə bu həyatda olduqlarını bilmirlər, həqiqətən bilmirlər. Nə elədiklərini, nə məqsəd uğruna yaşadıqlarını, nə məqsəd uğruna öləcəklərini, bu dünyadan köçəndən sonra bu dünyada nə iz qoyacaqlarını həqiqətən bilmirlər. Bilsələr belə onun üçün hərəkət eləmirlər. Onlara nəyinsə veriləcəyini, anidən bir şey olub da istədiklərini alacaqlarını düşünürlər. Amma həyat dediyin bir göz qırpımında bitir. Gözləməklə heç bir şey olmur. Mən də son zamanlar bu axşa, son zaman dediyim axır son 3-4 ay olar ki, bu axşa qapıldığımı hiss eləyirəm. Bu videonu çəkməkdə əsas məqsədim də odur ki, bu axışdan çıxım, öz məqsədlərimə geri dönüm, nə üçün yaşadığımı, nəyə görə hərəkət elədiyimi bilim və bunu da sizə və özümə göstərim. Bir insan ömrünün 75 il olduğunu fərz eləsək və geridə qalan 75-70% hissəsini hələ yaşamadığımızı fərz eləsək və 20 ildə niyə sualını özümüzə verməmişiksə, onda məncə artıq zamanıdır. Niyə yaşayıram? Bu dünyada necə biri kimi tanınmaq istəyirəm, necə biri olacağım və ən əsası mən kiməm. Bu videonu izləyə-izləyə də götürüb, məsələn, mən bura sadəcə bu videonun topikini yazmışam. Yəni mənim vision boardum, belə deyək də, sevdiyim birindədir. Yəni, çünki bunu onunla bir yerdə qurmuşam. Siz də bu dəqiqə öz kim olduğunuza qərar verə bilərsiniz həqiqətən. Çünki məqsədsiz insan yaşamasa ondan yaxşıdır həqiqətən. Ona görə bu həyatı mənalı edəcək şeylər tapın ki, gözünüzü yumanda bunu kaş eləyərdim deməyəsiniz. Bəlkə səhv olacaq, bəlkə istəmədiyiniz bir şey olacaq, bəlkə nəticələri sizi qane eləməyəcək, amma ən azından arxaya baxanda belə eləməsəydim, belə olardı deməyəcəksiniz. Ona görə etdiyiniz hərəkətlərdən, aldığınız qərarlardan görən belə olsa necə olar deməyin. İçinizdən keçir, eləyin. Nəticəsi həyatın sonu deyil ki, təcrübə qazanırsınız, öyrəyəcəksiniz, səhvlərinizdən qərar çıxardacaqsınız. Ona görə də həyatınızın niyəsini tapın və videonu bir video ilə sonlandırın. Sağ olun. Why not you? You've got the brains, you can make decisions, you can study the plan, you can change your life, you can grow immensely in the next few years, you can make your dreams come true, you can build a financial wall around your family nothing can get through, you can become healthy, you can become powerful. Why not you?